Biz indi Dağlıq Qarabağın Ağdərə rayonunda yerləşirik. Burada Azərbaycan təbliğatının bir nömrəli abidəsi yerləşir. Biz də onu görməyə gəlmişik və sizə də indi məlumat verəcəyik o haqqında. Bildiyimiz kimi 1828-ci ildə Türkmənçay müqaviləsi bağlanıb və bu müqavilədən sonra Azərbaycana kütləvi ermənilərin axını başlanıb, köçürülməsi başlanıb. Bu ərazidə ermənilər yaşayırmış və 1978-ci ildə ermənilər özlərinin köçürülmə tarixini qeyd etmək üçün burada bir abidə qurublar. Abidənin üzərində bu abidənin şəkilidir və görürsünüz ki, abidənin üzərində Marağa 150 yazılmışdır. Bu Marağa onu göstərir ki, onlar İranın Marağa şəhərindən köçmüşdülər və burada bulaq başında iki dənə qızın abidəsi qoyulmuşdur və bunu bura köçmənin 150 illiyini bunlar qeyd eləmişdir. Belə bir abidələri Dağlıq Qarabağın bir çox başqa kəndlərində də qurulmuş. Çaylıda, Xankəndinin özündə və başqa kəndlərində. Gördüyümüz bu ərazi ermənilərin əlində idi. 91-ci ildə bu ərazilər ermənilərdən təmizlənmişdi və o zaman məlum oldu ki, bunlar bu abidənin yazısını özləri sökmüşdülər. Ona görə ki, bu əyani bir sübutdur ki, ermənilər bu yerlərə köçmədi. Hal-hazırda abidə uçmuş vəziyyətdədir, amma yenə də buradakı o yazılar göstərir ki, bunlar sonradan köçmədilər. Bu Marağa 150 abidənin qalıqlarıdır. Buralarda ermənilər yaşayıb və 150 il köçmənin 150 illiyini qeyd eləmək üçün burada bu abidəni qoymuşlar. Sonralar bu ərazilərdə Marağa kəndi qurulmuşdu və Marquşavan kəndi də qarşımızda var idi. Hal-hazırda bu kəndlər Azərbaycan ordusu tərəfindən azad olunmuşdu və azad olunandan sonra məlum olmuşdu ki, burada bu abidənin qabağında yazısı Marağa 150, yəni o göstərilmişdi ki, ermənilər burada 150 il əvvəl məskun salmışdı və bu abidə dağılmış bir vəziyyətdə idi. Buranın da Qasımova Türkan İlqar qızı məsələni qaldırmışdı və atası ilə bir yerdə buranı bərpasına nail olmuşdu ki, bu abidə saxlanılmalıdır. Ona görə ki, bu əyanı göstərir ki, ermənilərin köçmə tarixi var. Onlar nə vaxt gəlib, haradan gəlib, Marağadan köçüblər. Marağanın kəndinin adını Marağı qoymuşlar. Və ona görə də bu indi bizim ərazimizdə yerləşir. Abidənin qalıqlarıdır, görürsünüz. Artıq burada bulaq idi. Bulağın üstündə iki qızın şəklini vurmuşlar və altında Marağa 150 yazılmışdı. Artıq bu yer bizim hökumət tərəfindən qorunur və xarici qonaqlar da gətirib bura göstərirlər ki, burada belə bir ermənilər gələndə köçmədilər və burada gəlib belə bir abidə qurmuşlar.